Çox maraqlıdır ki, Eldar Zeynalov, əgər siz həqiqətən də belə obyektiv insansızsa və işləyirsinizsə, niyə Bərdə rayonunda 866 saylı qəsəbiyə 21-22 yaşlı aile təsərrüfat olmayan cavan oğlanın 2-3 günlük köçürmüsünüz? Kanal 21-ə müraciət edən Ağdam rayonunun Xıdırlı kəndindən olan, hazırda Bərdədə məcburi köçkün kimi yaşayan Rəfiqə Qurbanovanın səlahiyyətli nümayəndəsi Əlzami Məmmədov bildirir ki, Qaçqınlar Komitəsinin daimi məskunlaşma komissiyasının sədri Eldar Zeynalov onların müraciətinə biganə yanaşıb. Əlzami Məmmədovun sözlərinə görə komissiya sədri Rəfiqə Qurbanovanı doğma yurduna, Ağdamın Xıdırlı kəndinə köçürməyəcəklərini bəyan edib. Səbəb kimi isə bir otaqlı evin olmamasını göstərib. Məcburi köçkün Rəfiqə Qurbanova isə bildirir ki, uzun illərdir köçkün həyat yaşayır və doğma torpağına qayıtmaq onun ən böyük arzusudur. Lakin vətəndaşın bu haqlı istəyinə qarşı göstərilən laqeydlik və bürokratik maneələr haqlı narazılıq yaradır. Sosial ədalətin bərpası üçün yaradılmış dövlət qurumunun belə sadə bir problemi bir otaqlı ev yoxdur bəhanəsi ilə həll etməməsi isə ciddi suallar yaradır. Mən Məmmədov Əlzami Yunusov, Ağdam rayonunda Xıdırlı kənd sakini. Hazırda Bərdə rayonunda Mirzəxan ərazisində məskunlaşan Qurbanova Rəfiqə Bəhlul qızının etibarnama üzrə xal həyatlı nümayəndəsiyəm. Özündən oturub burada, yəni yaşlı insandır, 78 yaşı var. Bunun problemlərini ictimailəşdirmək üçün müraciət etmişik. Belə ki, Qurbanova Rəfiqə Ağdam rayonunda Xıdırlı kənd sakinidir. O oradan köçməmişdən qabaq 30 il orada müəllimə işləyib, hazırda 78 yaşı var. Böyük başında olan məskunlaşan məcburi köçkünlər hamı köçürülür. Lakin çox hörmətli Qaçqınlar Komitəsinin daimi məskunlaşma komissiyasının sədri Eldar Zeynalov bu xanıma belə təklif verir ki, ya da təzədən ərə getməlidir, ya da ərini ölməlidir, bu aydınlaşmayır. Çox maraqlıdır ki, Eldar Zeynalov, əgər siz həqiqətən də belə obyektiv insansızsa və işləyirsinizsə, niyə Bərdə rayonunda 866 saylı qəsəbiyə 21-22 yaşlı aile təsərrüfat olmayan cavan oğlanın 2-3 günlük köçürmüsünüz? Ayıbdır. Bu adamın evi var Xıdırlı kəndində. Olubdur. Niyə köçür? Nə deyə köçürmürsən? Deyirsən bir gözlü ev yoxdur. Bir gözlü ev yoxdur. Nənəsinin həyat yoldaşı var, Kəlbəcər, nə olsun ki Kəlbəcəridir. Bu nə regionçuluq sağlırsın? Kəlbəcərə köçməkdən o ailəvi imtina eləsin, Ağdama Xıdırlı kəndinə köçürürsün. Eldar Zeynalov, siz nə demək istəyirsiniz? Bir partiya sizlərin kimisilərin vasitəsilə sosial şəbəkədə məcburi köçkünlər niyə qayıtmır başlığı altında söyüş etdirir, bizi biavr elətdirirdiniz. Bunu bilirsiniz də, siz bu əməlləri törətməklə 5-ci kolona xidmət edirsiniz. Bu əməlinizi çəkirin. Mən sizə yeni növbəti çəkilişlə kimi köçürmüsünüz Bərdədə o Qaçqın, mən onun adbağı deyirəm. Və bu dəqiqədə bilirəm, amma hörmət tələbəti olaraq eləmirəm. Cavab verirsiniz ki, güya məcburi köçkündə bir gözlü ev yoxdur. Niyə tikmirdi bir gözlü ev? Niyə tikmirdi? Bu həmişə tikilibdir. Niyə tikmirdiniz? Layihəni verəndə nə layihədə vermişsiniz? Başınız qarışıq layihəni nətən verdiyiniz bilirsiniz. Mən üzümü tuturam ölkəmizin prezidentinə, əvəz edilməz liderimiz İlham Əliyev cənabı. Cənab prezident, bir sözlə Qaçqınlar Komitəsi ləğv olsa daha yaxşıdır. Çünki artıq məcburi köçkün yoxsa Qaçqın konu yox. Xeyr olar. Bunlar məcburi köçkünlərin problemi həll etmək yox, əksinə problem yaradır. Mən sağa gəl sayın neçə adamlar Kəlbəcərdən digərlərindən Əşrafov Seyfəddin, Əşrafov Sədrəddin, Əşrafov Məhəmməd Heyvanlıya köçməyə ilk bir ildir müraciət edib, niyə köçürmüşlər? Digərləri onu kimi? Ayıb deyil. Amma Bərdədə 6 mərtəbəyə təcil adam köçür, 5 mərtəbəyə təcil adam köçürmüşlər. Məqsəd nədir? Məqsəd nədir? Cənab prezident, mən səmimi deyirəm, bu olaylar baş verir. Qaçqınlar Komitəsi məcburi köçkünlərə problem yaradır. Ayır-sayır eləyirlər. Kim yaxşıdır, kimin imkanı var, dayısı var, o gedir, evini seçir, baxır, götürür. Kim də yoxdur, Basməmmədin elə üzr istəyirəm ifadəmə görə. Bütçülürlər arası, ayıb deyil. Ayıbdır. İndi də cavab verirsən ki, bu xanıma, bəs 3 dəfə cavab verildikdən sonra sizə cavab verir. Sənin cavabın budur da, nə cavab verirsən? Sən birbaşa konkretiv cavab verirlər Zeynalov, bu xanımı niyə köçürməlisən? Bax, buna cavab versən, nə cavab yazırsan? Növbəli, hansı növbəlikdən danışırsan? Növbəlik varsa Bərdədə qazi, şəhid ailəsi qalıb düzdə. Cavan oğlan aparmaya verirsən, növbəliyin budur sənin.
bizdə köçün nətər aparırsa, mən onu yaxşı bilirəm. Ümidvaram ki, hörmətli prezidentimiz, Respublika Baş Prokurorluğu, Dövlət Təhlükəsizlik İdarəmiz, Daxili İşlər Nazirliyimiz, əvəz edilməz generallarımız, Məmlət Eyvazova, Nöcəbula Qəzəbula, cənab prezidentdən sonra ikinci Allah kimi namıda bana. Qardaşım, mən xahiş edirəm sizlərdən, bu xanımın köçürülməsi aydınlaşdırılsın. Əgər ailə tərkibi deyirsə, ailənin nəvəsinin, qızının, övladının üstündə köçürülsün Ağdama. Deyirlər, bu olmaz. Azərbaycan Konstitusiyasında açıq şəkildə göstərir ki, vətəndaşlıq azaddır. Azərbaycan vətəndaşı istədiyi yerdə köçüb özünə yaşayış yeri seçə bilər. Siz bunu məhdudlaşdırmışsınız. Bir sözlə, cənab prezident, ümidimiz sizədir, xahiş edirik. Rəfiqə xanım evlərin təmin olunması üçün qəbul edəsiniz və Bərdədə 22 yaşlı olan ailə təsərrüfatı olmayan necə verilməsi aydınlaşdırılsın. Sonda Kanal 21 olaraq onu da qeyd edək ki, səsləndirilən fikirlərlə bağlı heç bir məsuliyyət daşımırıq və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Kanal olaraq ictimailəşdirmək bizim işimizdir, tədbir görmək və ümid isə aidiyyəti qurumlara və Allaha qalır.